Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Bu gözəl yay günlərində salamlayırıq sizi. Söhbətimizə səs haqqında bir neçə beytlə başlamaq istəyirəm. Bir mənə səndən əlamətdir bu dünya içirə hər bir səs. Sənin şəklin çəkir qəlbə gecə bir səs, səhər bir səs. Səslərin ətri olur, rəngi olur, dadı olur, səslərin söz kimi evladı olur, səslərin ərşə çıxan qəhqəhəsi, səslərin qəmli muğamlar kimi fəryadı olur. Bu, bir 10 il əvvəl mənim yazdığım bir belə kiçik poemadan fraqmentlərdir. Mahiyyətində də nə deyilirdi? Səsin ümumiyyətlə mahiyyətində, səsin daxili energetikasında nə var? Yəni, biz sözdən çox danışırıq, səs amma həmişə bizim üçün musiqinin ifadəsi kimi olur. Amma əslində, biz tarixə də baxsaq, lap qədim Şumer mədəniyyəti, Yunan mədəniyyəti, hətta səsləri bəzən kosmik dalğaların ötürücüləri kimi qəbul olunub. O səsləri riyaziyyatla eyniləşdirir. Pifagor sistemində riyaziyyat, həndəsə, səslər, musiqi, notlar hesablanıb bunlar hamısı. Yəni, səs sadəcə dalğa kimi hansısa bir, necə deyim, dalğanın ötürücüsü yox, müəyyən mistik informasiyaların belə ötürücüsü hesab olunub. Və əbəs deyil ki, lap qədim dövrlərdən bu şaman ayinlərində hətta səmalara, göylərə müraciət olunarkən, o dualar ki, oxunardı, onlar ritm üstündə, musiqi üstündə oxunardı. Hətta Əsəd müəllim, o René Guénon'un bir kitabında çıxmışdı qabağıma, yəni sənin sevdiyin filosoflardandır ki, ümumən qədim sakral mətnlərə görə, cənnətdə mələklərin danışıq tərzi ritm üzərindədir. Ritimli danışıqdır. Yəni, orada musiqili danışıq var və ona görə də, misal üçün, rapsodiya sözü ki, biz işlədir, yəmişə, onun kökündə nə deyəm, rapsodlar olublar ki, onlar qədim piyesləri, Odisseyanı, İlyadanı, qədim poetik əsərləri, bir növ, indi bizdə qari, quranlar ki var, onu quranı avazla oxuyurlar. Onlar da həmin mətnləri avazla oxumaq üzrə, yəni ixtisasları bu olub ki, onu musiqi üzərindən avazla oxuyurlar. Sanki operanın daha sadələşdirilmiş variantıdır, belə deyil, bir nəfərin ifa elədiyi, mono opera, belə demək olarsa. Bu baxımdan səslərin mistikası doğrudan çox böyüdü və bugün də biz baxsaq, görərik ki, bir çox mədəni təbliğat vasitələri var, ədəbiyyat var, kino var, filan var. Amma bunların arasında iki dənəsi var ki, bu iki təbliğat vasitəsi xalqların arasında geniş yayılıb. Niyə görə? Çünki orada nəyisə tərcümə eləməyə ehtiyac qalmır ki, bunun biri musiqi əsərləridir, ikincisi rəssamlıq əsərləridir. Ki, yəni biz elə bugün də görürük ki, bizim məsəl üçün dünyaya müxtəlif tədbirlərdə, layihələrdə daha çox musiqi və rəssamlıq ön planda gedir. Çünki bu, sanki sözsüz o hissi informasiyanı, duyğunu ötürür. Və bu yaxınlarda Əsəd müəllimin o sözlə bağlı, maraqlı bir essesi də çıxmışdı. Səslə bağlı. Səslə bağlı daha doğrusu. Və orada bu mövzu ilahi, səmavi, müstəvidən gəlib çıxırdı konkret Qarabağ məsələsinin üstündə. Çünki Qarabağda bir mistik mənada götürəndə Azərbaycanın və hətta biraz da geniş götürsə, ümumən Türk dünyasının bir səs mənbəyi idi. Və səs mənbəyi olaraq da sanki hələ bir səmaya bağlayan bir bağ idi, bir olimpi idi, bir nə bilim, bir qız qalası idi, bir nə idi ki, yəni əslində 30 il ərzində oranın qəsb olunmağı sadəcə sanki torpaq əldən vermək deyildi. Sanki bizi həm də səmaya bağlayan həmin səs körpüsünün, səs, nə bilim, bağının müvəqqəti bloklanmağı demək idi. Və əstərdim, elə əsədim, mən sən davam elətdirəsən sözü. Ümumən, səsin mistikası, Seyid boş-boşuna demirdi, Seyida, ölmərəm, aləmdə səsim var mənim. Sözüm demir, çox qəribədir. Əslində, bu söz sahibidir, bu şeir yazıb. Amma möfti cismani ilə sanma mənim ölməyimi, yəni cismim ölübsə, mən ölmürəm. Niyə? Çünki Seyyida ölmərəm, aləmdə səsim var mənim. Məli, o səs nədirsə, hətta öləndən sonra belə yaşayır və öz varlığını davam elətdirir. Hər bir ölkəni, ümumiyyətcə, İlqar müəllim giriş çıxışında dedi, bir göyə bağlayan bir bağ var. O, ilahi bir səsdir. Məsələn, bizim xalqımızı göyə bağlayan bağ Qarabağdır. Qarabağ sözü bir neçə mənada işlənir də. Qara qədim türk dilində böyük deməkdir. Bağ da bağ deməkdir də, yəni böyük bağ. Və yaxud da qara həm də şimalı bildiribdir qədim türk təfəkküründə. Şimaldakı bağ.
Şimaldakı bağ da xoşbəxt şimal ölkəsi Nizami Gəncəvidə var. Cənnətə işarə. Cənnət bağı deməkdir əslində. Hansısa bir şair o Qarabağ haqqında məşhur mahnıda yazıbdı. Cənnətim İslam Səfərli yazıb, səhv eləmirəmsə. Allah rəhmət eləsin ona. Deyir Cənnətim Qarabağ, Zinətim Qarabağ. Nəğmələr gülüstanısan, sevgi dastanısan. Yəni təsadüfənmi, zərurətdənmi məhz Qarabağın təyinatını çox düzgün veribdi o. Yəni onun cənnətim Qarabağ adlandırmaqla. Qarabağ Azərbaycan xalqının cənnəti idi. Ümummilli cənnəti. Və biz Qarabağı itirməklə əslində öz cənnətimizi itirmək təhlükəsindən üzə qaldıq. Sadəcə torpaq itkisi deyildi oradan da bu. Məsələn, Heydər babaya salamda Şəhriyar öz fərdi cənnətindən danışıbdı. Heydər baba, onun ətrafındakı kənd, onun çocukluğu, zaman və məkan itibarilə onun cənnətiydi. Nabokovun, tutaq ki, vətəni, Rusiya, onun cənnətiydi, itirdi, sonra getdi Almaniya, oradan Amerikaya. Yəni, hər bir insanın fərdi cənnəti də ola bilər. Ümummilli cənnəti və ümumbəşəri cənnəti. Sözünü de kesim, Pakistan mədəniyyətində həmin o yanaşma tərzi Kəşmirlə bağlıdır ki, Kəşmir bizim itirilmiş cənnətimizdir. Həm gözəlliyinə görə, həm mistikasına görə, həm o dağların başındadır, yəni zirvələrə yaxındır. Bəli, hər bir xalqın, məsələn Yunanlar üçün bu Olimp dağıdır, müqəddəs sayılır, Allahların məkanıdır. Azərbaycan xalqı üçün də Qarabağdır. İndi bəs Qarabağın, belə deyək də, özəlliyi nədədir? Məsələn, Naxçıvana və yaxud da Göyçiyə, Borçalıya baxanda, Qazağa, Bakıya, Şirvana baxanda. Və mənə elə gəlir ki, Azərbaycan xalqının deməli, coğrafiyası üç geokulturoloji məkana bölünür. Deməli, söz məkanı, səs məkanı və rəh məkanı. Özə bu, uca dağ belə deyək, bölgələri ilə ölçülür və dəniz çökəkliklərinə doğru enişlə ölçülür də. Məsələn, Max Gendel deyir ki, yazır ki, böyük mistikdir o. Bütün yaradıcılıq deməli, mənbələrinin içərisində, yəni üç dənə mənbə vardır, sözdür, səsdir, rəngdir, səs ən ucada dayanır. Ən yuxarıda ki? Ən yuxarıda səs dayanır. Max Gendel belə yazır. Ondan sonra gəlir söz, ən aşağıda dayanır rəng. Rəssam istedadını daha aşağı sferalardan alır. Bəstəkar ən uca nöqtədən alır. Abstraktdır da, abstraktdır. Musiqi daha abstraktdır. Amma məsələn, Nizami elə demirdi. Nizami keçən verilişimizdə də biz dedik, deyirdi, hər şeydən ucadır sözün məqamı. Hər yerdə sevərlər sahib kəlamı. Yəni, peyğəmbərlərdən sonra şairlər gəlir Nizamiyə görə. Sözün məqamı çünki ən ucadadır. Məsələn, şərh düşüncəsində belə götürülür. Dahası, məsələn, mən elə gəlir ki, məsələn, Naxçıvandır, Göyçədir, Borçalıdır, Qazaqdır. Məsələn, bura daha çox dağ yüksəkliklərlə bağlı ərazilərdir. Qarabağda da dağ var, düzdür. Amma o ərazilər ki, adını çəkdim, onlar daha çox söz məkanıdır. Məsələn, oradan Hüseyin Cavid çıxıb, Aşıq Ələsgər çıxıb, Səməd Vurğun çıxıb və qeyrələri. Ora daha çox saz və söz mədəniyyəti ilə bağlıdır. İndi Qarabağ daha çox tanınır səs mədəniyyətinin beşiyi olmağı ilə. Məsələn, Qarabağ həmişə Azərbaycan incisənətinə gözəl səslər veribdir, gözəl təbii səslər və bu səslər gəlib Bakıda cilalanıbdır. Texniki baxımdan cilalanıb, formalaşıb, Bakıda son ifadəsini tapıb, formuləsini və bundan sonra cəmiyyətə təqdim olunubdur. Bunu hətta Qarabağın özünün xanəndələri də etiraf edilir. Məsələn, Arif Babayev dəfələrlə bu fikri təsdiq edibdir. İndi bir də var ki, Bakı və onun ətrafı, Şirvan, Cənub bölgəsi tutaq ki, mənə gəlir ki, rəssamlıq incəsənətinin daha çox bağlı olduğu deməli, bir bölgüdür. Bu da onun dəniz kənarında, çökəklikdə deməli, olması ilə bağlıdır. Əlbəttə, bunun sırf indi kimsə deyə bilər ki, rəssamlıq sənəti mürəkkəb sənətdir, daha böyük sivilizasiya tələb eləyən sənətdir, daha müasir, modern sənətdir, xüsusilə də şərq üçün. Yox, amma bir dənə dediyində bir fakt var ki, yəni bizim ailə Sovet dövründə də rəssamlarımızın böyük hissəsi Bakının, Bakı Abşeronun yetirmələri idi də, yəni o. Bəli, amma indi kimsə buna əsqər argument qoya bilər ki, məsələn, rəssam kimi yetişmək üçün bir rəssamlıq məktəbi olmalıdır, uşaq vaxtından getməlidir, formalaşmalıdır rayonlarda, bölgələrdə bu o qədər də asan deyil. Amma Bakıda bilirsiniz ki, uşaqların rəssam kimi yetişməsi üçün müxtəlif dərnəklər var. İndi bunun da təsiri olubdur, amma mənə gəlir bu deyil sadəcə, bu məsələnin zahiri qatıdır. Bakının özündə və onun ətrafındakı kəndlərdə rəssamlığa xüsusi bir maraq var. Çünki rəngi yoxdur. Hə? Bakıda üç dənə rəng var cəmisi. Rəng yanğısı olub. Ola bilər. Bu özü çox maraqlı bir yanaşmadır. Bu tamamilə insan ruhunun ifadəsidir də bu özü də. Yəni, bax, belə bir Azərbaycanın geokulturoloji mən bir xəritəsini çəkərdim. Və burada əlbəttə bizi ilk növbədə maraqlandırır səs.
ve onun təmsil etdiyi Qarabağ. Yani bir daha ben onun üstüne kaydıram ki, Qarabağ üzerinde qələbə kazanmakla biz sadece torpaq elde etmedik. Hem de o torpaqdan yüksekte dayanan, o torpağı ilahi bir qüvvəyə bağlayan ve belki de ondan qat-qat kıymetli olan daha büyük bir şeyler elde etdik. Səmavi bir yola gelip çıxdıq ve xanəndəmiz, indi gənc xanəndəmiz Məftun Məmmədova söz vereceğim. O da elə həmin bölgənin istedadlı gənclərindəndir. Ve indi o ifa eləyəndən sonra mən istərdim Arif müəllim, Sayman müəllim özünü hala getirerek Əsəd müəllim o səmavi bağdan danışdı. Yəni səs xalqı da, fərdi insanları da fərqli yüksəkliklərə qaldırır. Hansı yüksəkliklərə bu xüsusda istərdim söhbət edək. Buyur Məftun, söz sənindir. Sarmazsam ki ay, idrak etmezem dünya nedir? Öyle sarmazsam ki ay, idrak etmezem dünya nedir? Mən kiməyəm, sağı olan kimdir? Böyük səhva nedir? Gerçi cananla diliyor şey, day için kam isterim. Gel ki cananla diliyor şey, day için kam isterim. Sorsa canan bilmez ayağım. Kami dili şeyda ne deyir, acab olam ey. Vəsidən üçün aşıqın müstəvli eylər bir vüsal. Vəsidən üçün aşıqın müstəvli eylər bir vüsal. Aşıqa məşuq edən hərdən bu istiqnal edir ama hikmetiye dünya bir mafiha bilen arif değil. Hikmetiye dünya bir mafiha bilen arif değil. Arif olur bilmeyen dünya bir mafiha nedir? Thank you.
ahı feryadın Füzuli incidibdir alemi. Ahı feryada yan. Ahı feryadın Füzuli incidibdir alemi. Kerbala yeşkine hoşlanmışsan kavga nedir aman aman aman. Aman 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 aman. Çok sağ ol Məftun, güzel ifaya görə. Sayman müəllim, biz həmişə İrfan ədəbiyyatla danışanda təbii ki ilk poetik nümunə olaraq İrfan ədəbiyyatının ilk əsəri kimi Məsnəvi yadımıza düşür. Mövlanənin Məsnəvisi və Məsnəvini də əvvəldən həmişə danışanda Neynamədə ki beş nazinə üçün hekayət mi ikonəm, əz cüdayı ha şikayət mi ikonəm, neyin təsviri gedir və həva və həvəs söhbətlər var. Amma mahiyyət etibarilə ney bir maddi, necə deyim, bir taxtadır da, bir taxta parçasıdır, bir qurumuş bir qamışdır. Məncə orada əslində elə səsin vəsfi gedir. Əlbəttə. Səsin mistikasından söhbət gedir. Çünki ney musiqi aləti olaraq, nəva, səda, fəryad, bunlar hamısı bir terminin bir növ müxtəlif variantlarda ifadəsidir. Ney rənnayı həmişə ona görə bir gətirib. Bəli, mən elə gəlir ki, elə əslində Nizaminin tutalım Xosru və Sirlər Xəzinəsi sözün vəsfi ilə başladığı kimi Məsnəvi də səsin vəsfi ilə başlayır. Elədir, əslində səsin vəsfi deyil, musiqinin vəsfidir. Çünki ümumən də mən hamısını musiqiyə çevrilməyən səs sadəcə nahəncar bir xışıltıdır Mevlana'nın nəzərində. Adi stolu çəkirsən, məsələn yerdə sürüyürsən ya və yaxud o da səs səsdir, amma bu musiqi deyil. Demək ki, səs musiqiyə çevrilməyənə qədər nahəncardır. Bunu həncar eləməkdən ötürü, bu Mevlana'nın fikridir, mütləq onun içində bir ağrı olmalıdır. Bir dərd olmalıdır, yaradıcı dərd. Ney ona görə ağlayır və zari edir. Amma bunlar hamısı səbəb olur ki, bunun mənəviyyatı həncar olsun. Baxın, bu məsələ nə deyir? Deyir, cuşeşi eşqəs kəndər meyfetad. Ateşi eşqəs kəndər neyfetad. Deyir, meydə olan o qaynamaq eşqin cuşeşidir. Çünki eşq insanı cuşeşi gətirir, şövqə gətirir, zövqə gətirir. Amma ne yanır, od tutur və o yanmaq, o od tutmaq nədəndir? O da eşq həsrətindəndir. Demək ki, ney hansısa bir ağrıdan, hansısa bir həsrətdən, amma müsbət bir həsrətdən. Eşqin, vəhdətin, birliyin, o kökə, əsalətə, o əsilliyə qayıtmaqdan ötürü bir zari edir, bir fəryad edir, qayıdır. Və bu da çox əslində səsi musiqidə fərqləndirən onun içindəki ruhdur. Bəli. Ruh da həmin ağrıdır, həmin eşqdir ki, adi, sadə bir səsi Bəli. Artıq bir ruhu varlığı ola bir, canlı bir varlığa çevirir. Görünə gözəl deyir, ma həmə ədzayı adəm bu deyim, dərbihəkdən musiqi beşni deyim. Deyir, biz hamımız Adəm peyğəmbərin bir üzvləri idi, əczası idi, hüceyrələri idi. Cənnətin səsini eşitdik. Cənnətdə biz o ilahi musiqini eşitmişik. Ona görə də bizdə səs deyil, musiqidir. Və ona görə də bizdə qalır. Çünki o musiqi, o səs, birisi səs mahiyyətlə, mənayla və rənglə birləşməyənə qədər musiqiyə çevrilmir. Biz əgər cənnətdə o ilahi musiqini eşitmişiksə, çünki biz konundan və yaxud fəyəkondan danışırıq. O kon özü sadəcə söz və yaxud səs deyil, həm də bir musiqidir. Məgər insan qiyamətdə torpaq altında olan bütün o cəsədlər, sümüklər nəyin səsi ilə yenədən qiyamət qiyam edib qarxacaqlar? Sirafilin musiqisi ilə, elə deyilmi? Surundan əslində belə götürdə əvvəlində də səsdir, sonunda da səsdir. Əlbəttə bu musiqidir, mahiyyətdir. Baxın, adi bir misal çəkim sizə. Cənnətdə bir rəvayət var ki, buğda yemişik, qovulmuşuq və yaxud alma fərqi yoxdur. Hər ikisi də qadağan olunmuş bir meyvə. Amma təsəvvür edin ki, deyir ki, məsələn, Nizami deyir, ta nə şəkəsdi, nə şo deyir Rusifid. Buğda məsələsində, ha, deyir, sən sınmayana qədər ortadan, üzü ağ ola bilməzsən, ona çevrilə bilməzsən və insanda olan yarın xalını niyə xalı gəndum bunu deyiblər? Yəni, biz əslində aşiq olduq, yarın xalına vurulduq.
Gəmdi mi xalim? Və o bizi, bəs nə o bizi sındırdı və bizi rusifi dələdi, üzü ağ elədi. Bu musiqidir. Əgər musiqidə bu mahiyyət olmasa və yaxud almanı da bilirsiniz də bab budur. Bunu almaya bənzədirlər ki, biz yarın almasını yemək istəyik, amma boğazımız dilişdi. Və ona görə də udquna bilmədik və biz xətaya düşdük ölənə qədər də bu xəta... Sənin söz və qüvvət o ifadə bizim danışıq leksikonumuza da, xalq rəvayətlərimizə də keçib ki, filan kəsin deyir, hulqumu yoxdur. Niyə? Sir saxlaya bilmir, söz saxlaya bilmir. Söz saxlaya bilmir. Deməli, hulqum söz saxlayırsa, deməli, hulqumun özündə bir mistik bir... Əlbəttə ki, deməli, sən hulqum varsa, o biz dediyimiz o mistik mənada, demək ki, sən aşiqsən və söz sahibisən, sir sahibisən. Gizlədə biləcək sözün var da, ən azından. Bu ədəbiyyatda yansıyıb. Və təsəvvür edin ki, o hulqumdan çıxan o səs artıq musiqidir, səs deyil. Neydə delədir? Baxın, neydə görür, nə qədər, belə deyim də, ağrılar var, elə deyilmi? Və o ağrılar hansı səslə? Bəli. Nayın səsi ilə birləşəndən sonra, nay, ney ilə birləşəndən sonra və orada bilirsiniz, müəyyən işlər var, bu belə-belə deyil. Və insan da bir neydir ki, bu bədən tövlük də bir neydir ki, o... Özür istəyirəm, bu neyi səsləndirən var? Bu adın eşq qoy, Allahın təbii ki... Öz başına o taxtadan səs çıxır. Ola bilməz. Əgər elə olsaydı, hər şeydən elə səs çıxardı və hər şeydə insan kimi gedib bu mahiyyətin o kökünə vara bilərdi. Demək ki, insanı əşrəful məxluqat eləyən, bütün varlıqların zirvəsində dayandıran insanın səsində mahiyyət və musiqi olmasıdır. Musiqi onun canıdır və ruhudur. Əlbəttə. Baxın, deyir ki, məsələn, siz bayaq söhbət elədiniz Qarabağdan və yaxud ümumiyyətlə bu musiqinin o təbiətlə bağlılığından cənnəti nəyə bənzədirlər? Belə bir böyük bağa ki, çeşmələr var, bərəkət var, təbiət var və təbii ki, Qarabağın ərazisində də eyni gözəllik, eyni bərəkət var. Amma Mövlana görür nə deyir? Deyir, zərədi asman beş notu avazı doğul, yəni ərusi darədin dünya. Əzan ərusi darədin aləm ki, bostan por cehiz amət. Cehiz, bilirsin. Deyir ki, dünya, o ildirim ki, çaxır, göydən şaxır, zərədi to avazı doğul, doğulu toyda səsləndirirlər, elə deyilmi? Ərusi darədin dünya ki, bostan por cehiz amət. Əslində o bostanın, o bağın, bağatının o bərəkətli olması... Onun cehizidir. Bəs nə, onun cehizidir. Bizim də doğrudan da, mən belə hesab edirəm ki, Qarabağ ərazisi elə bir bostandır ki, orada hər şey var. Sadəcə bir şey də əlavə edeyim, o bağ sözü təhcə bağ kimi işlənməyibdir. Həm də bir körpü. Həm də bir bağlılıq kimi işlənir. Məsələn, əsəl o məsələyə toxundu da, o qara bağ, bəlkəli o bağ böyük əlaqə, böyük körpü ondan qopmayın. O bağ mənası, bağlamaq mənasıdır. Bəli, böyük əlaqə və böyük körpü mənasındadır. Yəni cənnət bağçasıdır qara bağ. Dilkəş səsləndi, bir şeirim yazmış düşdü, çoxdan yazmışam. Sənə təslim elədim nəfsimi iman yerinə, sənin eşqindir vücudumda axır qan yerinə. Sonuncu beytin deyirəm ki, nalə fəryad ilə yar, insafa gəlməz arif, dilkeş üstündə elə zümzümə, əfqan yerinə. O dediyimiz sözün elə davamını istəyirəm, aparım ki, o pərakəndə səslər başqa bir şeydir. Müəyyən bir ritm üzərinə, müəyyən bir alitrasiya ilə daha təsirli formada düzülmüş, düşünülmüş, yaradılmış səslər, yəni bir səs yaradıcılığı başqa bir şeydir. Təkcə musiqidən danışanda, yəni insan əlinin zəhməti olan, insan düşüncəsinin zəhməti olan şeydən danışmırıq. Məsəl üçün, təbiətin özünün də səsləri var, təbiətin öz musiqisi var. Suyun səsi bir musiqidir, küləyin səsi bir musiqidir, kainat səslərlə doludur. Amma hürufi nəzəriyyəsində ki, şərq təriqətlərinin, bir çox təriqətlərinin nəzəriyyəsində var bu. Hətta bəzilərinin əsas nöqtəlisidir ki, ondan onun üzərində təriqət qurulub. Səslər iki yerə bölünür. Yəni, özü səs çıxarda bilənlər, bir də təsir vasitəsilə səslənənlər. Hər iki halda bütün, yəni Quran-ı Kərimdə də deyilir elə bu söz ki, səssiz heç nə yoxdur. Hər bir şeyin səsi var. Sadəcə bəzilərinin özündə səs var, bəziləri isə təsir vasitəsidir. Məsələn, daşın səsi var, amma daşı daşa vuranda o səs ortaya çıxır. O daş
vurulmadığıca o səs daşın bətnindədir. Yəni daşa aiddir o, daşın içindədir. Amma çox pərakəndə məzmunsuz və mənasız bir səsdir. Digər səs məsələn heyvanatın səsi var, ya bayaq küləyin səsi var, yağışın səsi var filan. Bunlar da təbiətin hadisələridir. Sənə halda hərəkətdən doğur səs də. Hərəkətsizlik varsa səs yoxdur. Yox, bir də canlıdır. Məsəl üçün canlılar səs çıxardır da onların içərisindəki o hərəkət rezonans ondan danışmıram. Amma faktiki olaraq bu məsəl üçün bu quzunun bir mələməsi var. Məsələn bu bir səsdir. Amma o bir səs heç bir məna yükü daşımır. Yəni insan bir müddət ola bilər də o təbiətin seyrəngahına çıxsın. Desin ki, məsəl üçün qızların mələməsi, suyun axmağı, yağışın səsi bunlar bir anlıqdır. Bu təəssürat bitən təəssüratdır. Çünki onun məna yükü bu qədərdir. Bu məna yükü bitəcək. Amma onların üzərində məna yükləndikcə, məsəl üçün bayaq Əsəd müəllim dedi ki, səs ən yuxarıdadır. Məsələn bir çox şərq təriqətlərinə görə söz ən yuxarıdır. Yəni səs hələ kamil forma deyil. Səs indi var. Pərakəndə bir səslənişdir. Amma heç bir məna daşımır. Heç bir ağırlığı yoxdur. O ki sözə çevrilir, sözlə bir yerdə musiqiləşir o. Söz özü bir musiqinin daşıyıcısıdır. Söz özü bir bəstədir. Biz artıq danışırıqsa, söz danışırıqsa və doğru sözləri seçiriksə, yəni məna qatırıqsa, fikir yaradırıqsa, artıq bir musiqi yaratmış oluruq. Eyni zamanda izə də çevrilir. Yəni İlqar müəllim də bayaq bir sual elədi ki, necə eləyə ki, bu səs təhcə ava və yaxud xışıltı yox, həm də bir Cavidan və qalıcı bir şey. Bəli, və təsirli bir şey çevirirsən. Demək ki, siz söylədiniz ki, mahiyyət yükü onu həm də izə çevirir. Və söz, bəli, indi orada gəlib çıxacaq. Sözü çevriləndən sonra səs, onu dinləmək artıq. Yəni, bayaq kimi ötəri dinləyiş, ya müvəqqəti, ya bir zaman kesimində dinləyiş istəmizə. Bəli, o bundan sonradır. Məsələn, çox, o aləmdə səsim var mənim demək, bu deməkdir. Yəni, mən elə bir səs özümdən sonra Nizami necə deyir? Nizami söz üçün deyir həmin şeydə, artıq hazırlanmış. Deyir ki, tiğzi əlması suxən saxtəm, hər ki pəs amət sərəşəndaxtəm. Yəni səsim mənim, sözüm o qədər yaşayacaq ki, o qədər təsir göstərəcək ki, hətta baş vuracaq, bəlkə də baş əydirəcək onlara, bəlkə onların başına aparacaq, başını özünə tabi eləyəcək, başdan eləyəcək onları, hər cür məna çıxdırıcının. Amma nəticə itibarilə səsdir, var, insan rabitəni biz indi bugün rabitəni həmin söz üstündə qoyur, bu dilkeş üstündə elə zümzümə əfqan yerinə mənası idi. Onu bir ölçüyə sal, onu bir şirin, təsirli, bir yaradıcılığa çevir. 10-cu əsrdən demək olar başlayaraq bir çox təriqətlərdə zikirlər çox ön plana çıxdı. Yəni digər ayinlərdən, məsəl üçün namazdan, orucdan, ya məsələn müxtəlif cür fərqli gecə namazları filan, bunlardan daha çox ortaya çıxan zikirlər oldu. Evet. Əhməd Yəsəvinin məsəl üçün Yəsəviliyin içində önündə bir zikir dayanırdı. Zikir nə idi? Amma səssiz zikir idi. Hər kəsən içində və sübh namazını qıldığın kimi hər kəsən özü zikr eləyirdi. Daxili səslə. Bax, bu özü bir maraqlı bir mövzudur. Sükutun səsi deyilir. Sükutun səsi ilə, bəli. Amma içərdə sən bilirsən ki, sən danışdığın o varlığı, o uca varlığı, yəni ilahi səni eşidir. Bu bir forması. Sonra ikinci forma, məsəl üçün gəldi məlamətiyyə dövründə. Nə oldu? Artıq səsdir, amma hər kəsən özü üçün. Sonra mən mövləvilikdə səsdir, amma xorla. Eyni şeyi xorla. Hətta rəqs qoşuldu bu işin içərisində. Rəqsin özündə də musiqi var. Bəli, səmaların içərisində özündə bir musiqi var. Yəni, birdən-birə o səs o qədər yük qazandı ki, öz-özündə. Və bugün o Qarabağ mövzusuna gəldiniz, mən də istəyirəm bir neçə kəlmə deyim. Çünki, yəni, boş-boşuna səsdən də söhbət yedilir. Qarabağ haqqında danışmağımız özü bizim bir xalq olaraq səsimizdir. Bəli. Və yaxud Qarabağ bizim o azadlığımızın ya torpağımızın üstündə olan hakimiyyətimizin torpağımıza sahib çıxmağımızın səsidir. Haqq səsinin ifadəsi. Biz həmişə necə deyirik? Azərbaycanın haqq səsini dünyaya çatdırırıq. Ya çatdıra bilirik, ya çatdıra bilirik. Ya da bir məsələ var, məsələn səs vermək deyirik də məsəl üçün. Səs vermək nə deyilir? Yəni elə mən səs verirəm, hey qışqırırsan, o demək yox. İradəmi ortaya qoyur. Tərəf tuturam. Bəli, seçim eləyirəm. Bu səs vermək, bu səsin içərisində Qarabağla bağlı. Təkcə yəni bizim gözəl muğam ustalarımızın oradan çıxmağı ya o təbiətin bu insanlara o səs verə bilməsi, təsir etməsi deyil. Eyni zamanda bu bir siyasi səsdir. Azərbaycanlı ya Türk dünyasının. Bu həm də mənə elə gəlir.
bir Turan, o hayali bir Turanın da sesidir eyni zamanda. Bu da var bu işin içerisinde. Milli varlığımızın sesidir. Kimliğimizin sesidir. Bəli. Bizim tarixi sesimizdir. Bəli. Mən yenə xanəndəmizə söz vermək istəyirəm. Məxtun yenə gözəl bir muğam parçası ifa eləsin. Sonra yenə söhbətimizə davam edəcəyik. Buyur Məxtun. Şu yara dayan, ey naleki gizin gedirəm. Şu yara dayan, ey naleki gizin gedirəm. Məni rüsvayı cəhan eyləmə, zinhar bu gecəm. Qatımın vədəsini süpə qoyub süpə kimi İntizar öldürəcəkdir məni yar bu gecə Səri köyündə füzuli gecələrdir onu sən Niyə qovdun harabə, niyə qovdun harabə Geçsin ona çar bu gecə ya yaram anaman aman aman Canaman aman aman
yaraman al belada, yar yaraman yaraman ah yar ha. Seyid Əzimin müxəmməsini xatırladım. Qurşu qıl, ey ki bilirsən, özü ve vaqif ikən. Onun bir bəndi var, deyir, qılıb ehya özü ve seyr elə ruh aləmini, ziri qəm olma eşit nəğməyi zilü bəmini, çəkmə aqil sənəyə dəhri müxalif qəmini, arif ol nəğmə ilə çək qəmi dünyaya həsar. Burada həm müxalifin adını çəkir, həm hisarın adını çəkir. Nicagah oxudu, o düşdü yadıma. Əsəd müəllim, bu hisar sözünü boş-boşuna demədim mən. Uzun illər bizim ariflərimiz, bizim düşüncə insanlarımız, təfəkkür adamlarımız məhz dünya qəminə, dünyavi qayğılara və ümumiyyətlə dünyanın o, necə deyim, o şərinə, riyasına, məkrinə həsar çəkə bilən musiqiləri ön plana çıxardıblar və bu səslər, bu musiqilər, bu ritmlər onlara kömək eləyib. Yəni, həmin o şərin böhtanın, riyanın, məkrin içində batmamağa. Amma biz axır vaxtlar hələ bir ki, həmin hasarın çoxlu-çoxlu yerlərdən çat vurduğunu görürük. Yəni, həmin o nəğmə, səs hasarı ki, mənəviyyatı, o çirkabdan qoruyurdu, elə bir ki, yavaş-yavaş zəifləyir, yavaş-yavaş çat verir və sanki bir belə dağılmaq üzrədir, yoxsa mənə ilə gəlir, bilmirəm deyə, hər halda mənim öz düşüncələrimdir. Dahi nizami niyə dahidir? Ona görə ki, min il bundan əvvəl bizim bu günümüzü, bugünkü mənəvi, psixoloji halımızı yazıb. Keçən verilişlərimizin birində biz Sırlar Xəzinəsindən danışdıq. Məsələn, o ikinci əsərində, Xosrov Şirində bu rəng və səs məsələsini qoyubdu. Məsələn, yadınıza salım ki, Xosrov Şirinin şəkilini görür, vurulur. Yəni, rənginə vurulur da. Amma Fərhad onun pərdə arxasından səsini eşidib vurulur ona. Səs təbiidir, daha ciddi bir şeydir, daha dərindən gəlir. Ruhun ifadəsidir. Hər kimin ruhi aləmi necədirsə, onun səsi də elədir, ovqatın ifadəsidir. Məsələn, Adicə xanəndənin əgər ovqatı aşağı olsa, o gözəl oxuya bilməz. Bəli. Onun bütün daxili aləmi, psixoloji cəhətdən, mənəvi cəhətdən, ruhi cəhətdən çox yüksək səviyyədə olmalıdır. Sözü kesim, insan öz dərdini gizlətmək istəyəndə ola bilər sifətindən hiss olunmasın, sifətini ifadə. Amma danışmağa başlasa, artıq gizlətmək mümkün deyil. Hə, səs onu daxili aləmə bir özə verir. Bilirsiniz, orada o dastanda əslində Şirin uğrunda İki şirinə, yəni o ideala çatmaq üçün də iki yolla mübarizə gedir. Rəng yolu ilə, yəni Xosrov, zahiri sevgi, biraz üzdən olan məhəbbət. Zahir pərəst sevgi. Hə, zahir pərəst idi, hə. Bir də var ki, əsl sevgi, daxildən gələn sevgi bunu Fərhad təmsil edirdi. Nizami dahiyanə bir uzaq görənliklə göstərmişdi ki, gec-tez bu surətpərəstlik o daxili mənəvi zənginliyə qalib gələcək və onu məhv edəcək hilə yolu ilə. Çünki səs daha məsumdur əslində, rəngə baxandır. Rəng çox dəyişə bilir, çox üzlüdür. Görüntüdür də. Bəli, çalarları var. Sözü kesim, ona görə də bizim danışığımızda rəng sözü həm də bir mənfi mənada işlədir o. Səməd Mənsurun şiirində olan kimi. Səməd Mənsur 100 ildən əvvəl. Xəlqidə yoxdur sədaqət, rəngidir. Bu rəngidir, həmin o tez-tez dəyişən, mahiyyətindən cildən-cildə girir. O daha çevikdir. Bax, bizim bu səsin, rəngin səsi üstələməsi prosesi, yəni sadəcə ona görə yox, o negativ prosesi, yox. Bu həyatın qaçılmaz inkişaf istiqamətidir. Bax, məsələn, adicə biz baxaq elə televiziya və radionun inkişaf baxaq da, məsələn deyirəm mən indi. Əvvəl olubdur radio, yəni səsi təmsil edir. Sonra yaranıbdır məsələn ağ qar, lal kino, yəni hələ orada kino. Sənə halda görüntüdür də. Bəli, sonra görüntü gəldi də onun yerinə. Ağ qara ekranlı televizor, görsəz rəngin iki əsas fundamental çaları gəlir də, iki əsas rəng, ağ qara. Bundan sonra gəlir rəngli televizorlar meydana çıxdı, bugün artıq kompüterlər var. Yəni, elə bir zaman gəlir ki, məsələn, vaxtı ilə xanəndə çıxırdı, sadəcə mahnını oxuyurdu. İndi bu kulturoloji bir problemdir, sadəcə ədəbiyyat məsələsi deyil. Oxuyurdu mahnısını, Tarzan və Kamança çalanda onu müşahidə edirdi, trio. Amma indi mahnılar artıq sadəcə səs şəkilində qəbul edilir. Klip çəkilməlidir. Bəli, klip çəkilməlidir buna. Əlavə rəng vasitəsilə yardımcı elementlər kömək olmalıdır. Müasir tamaşaçını artıq qan etmir o.
O Masif belə bir istəyir. Belə bir məşhur söz var. Deyir 100 dəfə eşitməkdənsə bir dəfə görmək yaxşıdır. Müasir tamaşaçı artıq o 100 dəfə eşitməkdənsə bir dəfə görməyə Sakratdadır, hardadır ya? Sakrat kiməsə müraciət edəndə deyir, səsvi çıxar ki tanıyım kimsən. Yəni danış bilim kimsən. Danış bilim ki kimsən, hə. İndi deyir, ta mərd suxan nə qoftu başad, ey bu hunarək nə qoftu başad. İndi məsələn, biz Salam müəllim, üzr istəyirəm sizdən çox. Yəni biz əslində daha çox rəng epoxasının adamlarıyıq. Ona doğru gəlib. Ona doğru gəlirik, bəli. Və bizim məsəl üçün bu səsləri ki, qoruyub saxlamaq cəhdi var. Bizim dövlətimiz tərəfindən aparılan çox uğurlu bir mədəni siyasətdir. Məsələn, Qarabağ səsləri, oradan gələn muğamatlar elə Bakıdan, Şirvandan, müxtəlif bölgələrdən. Bunun özü artıq bir növ zamanın o səsə vura biləcəyi zərbələrin qarşısını almaq siyasətidir və çox uzaq görənlik müdürlüyünə düşülmüş yəni, onun siyasətdir. Müəyyən sınav dövründən keçirilib, sağ salamat keçirilmək. Və yadınıza salın, Arif müəllim, 90-cı illərdə bir muğam səsləri ki, əsl səslər var idi. Nəvəzin, hansı demək olar ki, yox səviyyəsində. Hə, tamam unudulub getmişdi o rənglərin, hayküylərin içində. Az qala tamam yaddan çıxmışdı muğam. Bu dövlətin bir mədəni siyasəti var. Bəli. Bu olmalı da belə. Çünki xüsusda ekonomik yani cəhətdən yüksələn dövlətlərdə o mədəni inkişaf çox yüksək olur və etap-etap mərhələ-mərhələdə artır ki, Azərbaycanda da belə baş verir. Amma bir məsələ var ki, bu dediyimiz məsəl üçün musiqidir. Bunlar həm də eyni zamanda bir fərdi məsələdir. Yəni ictimai məsələ olmaqdan başqa bir fərdi də məsələ. Yəni şəxsi olaraq insanlar özləri musiqilərini seçirlər, özləri dinləyirlər. Baxmayaraq ki, məsələn bayaq İlqar müəllim qeyd elədi onu. Deyir məsələn klipə çevrilir bir musiqi. Sonra onu bir teatrallaşdırılmış forması var. Sonra musiqinin üstünə cürbəcə elementlər gəlir. Məsəl üçün danışıq olur içərisində kino formatlarına. Bütün bunlar əslində o musiqinin orijinallığı var deyə əsl səs. Bizə təsir edici. O səsdən qopardır. Oradan qopur. Diqqəti yayındırır da. Ha, gölü köçür. Bu bir, mən onu misal çəkirəm. Məsələn, deyirəm ki, bir kəsək bir şəkli göndər, məsələn, filan proqramla mənə, telefona filan. O deyir ki, ona göndərsəm onun keyfiyyətindən gedəcək. Bu şəkil keyfiyyətsiz olacaq. Bu musiqi də, gözəl musiqi, gözəl səslərin alitrasiyası da, o ki, başlayır klipə bölünməyə, başqa fərqli-fərqli, necə deyərlər, o sənətlər daxil olur onun içində, o musiqinin özündən o keyfiyyət asalır. Və sən o dağıdıcılıq əslində musiqinin dağılması, ya hər hansı bir incəsənət növünün dağılması belə baş verir. Əslində onu güya başqalarıyla birləşdirmək, sintezlər yaratmaq, düşüncəsi ilə daxil olub, onun özünü, kökünü, əslini dağıdırlar. Və sonra onun əslinə indi qayıtmaq istəyirsən, qayıda bilmirsən. Bizim çox gözəl müğənnilərimiz, xanəndələrimiz, necə bəstəkarlarımız, necə... İndi bir bəstə tapılanda bu müasir dövrdə, bir gözəl bəstə olanda, belə necə deyərlər, hələ bir gidən ki, o bir qiymətli bir şey tapılır, hamı onu baxmağa gəlir, necə gələk görək bu nədir. Nə üçün? Çünki əslində o keyfiyyətdən o qədər götürdülər ki, sintez adı ilə. Əsl musiqinin özünü... Səsini hörmətdən saldırlar ki, artıq fonoqram var gəlir. Sözlə qüvvət, bir çox psixologlar qeyd edirlər və kulturologlar ki, musiqi əsərini. Təbii ki, indi müasirlərdə onu biraz çətindir təsəvvür eləmək ki, əsasən klassik musiqi aiddir ki, onun bütün əzəmətini, gözəlliyini bilmək üçün, hiss eləmək üçün ya gözü yumlu şəkildə qulaq asmalısan, dinləyəndə gözlərini yumlu asmalısan. Rənglərdən xilas olmalısan. Və yaxud da axşam gecə vaxtı evdə işıqları söndür, yandır musiqini. Yəni, o sənə mane olmayacaq onun bütün mahiyyətinə girməyə. Görüntü sənə azdıracaq. Bir dənə şey əlavə eləyim üstünə. Məsələn, elə musiqilər var ki, ona söz lazım deyil. Məsəl üçün deyirlər ki, çox yüksək elitar musiqilər, adlarını belə qoyurlar, fərqi yoxdur. İndi ola bilər ki, insan bir elitadan da olsun, amma musiqi zövqi aşağı olsun. O musiqiləri mən belə adlandırıram öz-özümdə. O musiqiləri o gözlü yumub dinlədiyində sözlərini özüm bəstələmiş olsun. Yəni, hər dinləyici öz sözünü, öz xatiratından olanları, öz həyatında yaşadıqları onun üzərində sanki bəstələmiş olur. Və o musiqilər də o qədər o keyfiyyət etibarlı, o qədər hər qəlbə daxil ola biləcək musiqilərdir ki, demək olar ki, hər insan onun üzərinə qoymağa bir şey tapacaq həyatında. O klasik Alman fəlsəfəsində də musiqini həmişə elə qeyd edirlər ki, ümumiyyətlə fəlsəfi musiqi anlayışı var. Nietzsche musiqidən çox yazıb ki, yəni musiqi sadəcə zövq verməli deyil. Zövq verən musiqi əslində çox mənasız, lazımsız bir şeydir. Musiqi danışmalıdır insanla. Necə ki, biz, misal üçün, bəzən mən həmişə uşaqlara deyirəm,
ki muğamın əsl mahiyyətini bilmək istəyirsinizsə, tara və kamançıya ayrı aralıqda solo qulaq asın. Və yaxud muğamların şöbə və güşələrini öyrənmək istəyirsənsə, tarla öyrən. Xanəndə inəsən öyrənə bilməyəcəksən, yadında qalmayacaq. Yəni tar, niyə? Çünki tar tək olanda bəzən kamançanın da, ifaçının da, orkestrin da hər şeyin mahiyyətini özündə birləşdirir və sənə birbaşa muğamın elə bir ki, əsas cövhərinə yaxınlaşdırır. Amma sən opera qurginan, nə ginəsən, artıq ona baxırsan. Yəni sənə imkan verir ki, bu işin içərisində improvizasiya etmək imkanı da verir sənə də. Yəni bir azadlıq verir sənə bir çərçivə. Sən xanəndəyə qulaq asırsan və sən fikir verginə bir dənə maraqlı bir şey ki, bizim muğamın özünün üstünə gəldən bizdə kamançadan da, xanəndədən də fərqli olaraq ən az improvizasiya yeri tardadır. Çünki tar həmişə elə bil o klassik yolu saxlamağa çalışır. Fundamenti saxlayır. Fundamenti saxlayır. Çünki o da əyilsə bu tərəfə, xanəndə də çaşıb qalacaq, kamançı da çaşıb qalacaq. Çünki həmişə əslində qaytaran odur da, o birisilər onsuz da çıxırlar. Bəli. İstərsəniz xanəndi yaradıcılığa. Sonra geri qaytaran tardır. Bəli, bəli. İrfan ədəbiyyatında səs qulaq. İmandır, göz yəqindir. Yani, bunu bilirsiniz yəqin. Dörd barmaq məsələsi var. Yəni, insan nəyisə eşidirsə, iman gətirir ona. Çünki o duyur hisslərlə, duyğularla. Amma görəndə şahid ola bilir ki, bəli, mən artıq bunu gördüm və yəqin hasil etdim ki, sonra da özü gedir bilirsin. İndi sual olunur ki, insanlar, baxın, artıq nisbi olduğu, hər şeyin nisbi olduğunu biz bilirik də. Demək ki, bizim yəqinimiz özü də nisbiyyətə düşərdir. Ona görə də insan yenə də qayıdır imana ki, deməli, iman yəqindən gözəldir və daha çox kömək edir bizim xoşbaxt olmağımıza. Bilmək iki yerə bölünür də, görmək və eşitmək. Söhbətimizin sonuna yaxınlaşırıq və Əsəd müəllimin sözündə qüvvət bir məqamı da qeyd edeyim, o da çox maraqlı bir detaldır. İndi gəldi fikrimə ki, o ki, rəng, səs bölgüsü var. Tutalım, səs daha çox dağ abı havasında. Həm də dağda səs yayılır axı. Əks-səda verir. Necə demişdi, dağa dəysəm eşidər, sonra verər əksi səda, daşa dönmüşləri əks eləmədi, fəryadım, Sabirin sözünü səhv eləmirəmsə, o səs məkanıdır. Sonra orta məkanda, dağla elə bil sahilin arasında, orta deyanır ki, orada söz məskunlaşıb, sonra rəng sahildə, ən aşağıda çökəkdə rəngdir və o sən ki, deyirsən ki, ümumən zəmanə, səsdən sözə, görüntüyə doğru gəlir, yəni vizuallaşır, həm də səmadan inir də, yəni ustad müşə prizimlonlu olur. Eyni zamanda həm də biz insanların miqrasiyasında da nəyi görürük? Sahildən dağlara nadir hallarda qalxırlar. Dağlardan son 500 ildə insanlar dağdan aşağı sahilə və şəhərlərə inə. Orta çağlarda keçmişdə əksin olur. Əksinə, aşağı fəlakətdən, dağlı-dalaşdan, müharibələrdən yuxarı qalxardılar. Həm də eyni zamanda Allaha yaxınlaşardılar. Amma sanki elə bir son 150 ildə bu globallaşma, urbanizasiya, şəhərləşmə mədəniyyəti ki, gəldi. Dünya daha təhlükəli olanda dağa qalxırlar. Allaha tərəf gedirlər. Nə qədər təhlükəsiz dünya olursa uzaqlaşırlar. Təhlükəsizdir və şəhərləşmə gedir. Bütün bölgələrdə insanlar hündürdən aşağı enirlər. Şəhərlərə gəlirlər. Amma mahiyyətcə şəhərlərə gəlib nə edirlər? Aşağı enirlər və rəngə doğru gedirlər. Əziz tamaşaçılar, biz çox danışdıq, daha maraqlı fikirlər gəlir adamın beyninə, söz-sözü fikir-fikiri gətirir və sonra-sonra fikirləri yığıb-yıxışdırıb yekunlaşdırmaq olmur. O baxımdan məcburam sizinlə sağollaşım və Əsədin sözünə qüvvət nə qədər rəngə doğru getsək də, nə qədər maddiyyat, dünyavilik bizi öz ağuşuna alsa da, o səmavi ilahi səsi içimizdən itirməyək, çünki o yeganə xilas yoludur, bu xaosun, bu qaranlığın içində. Sizinlə sağollaşırıq, növbəti söhbətlərimizdə görüşənədək. Sağ olun, sağ olun, qalın.